Bismillahirrahmanirrahim. Elhamdülillah rabbil alamin ve sallallahu ala Muhammed ve ali. Tam tehdit edeyim. Değil acel peygamberin siresine bakmasanız sizin zamı özü tamam ot bürüyecek, bala bürüyecek. Felyahzerellezine yuhalifun an emrihi an tusibahum fitne ev yusibahum azabun alim. Onlar için kor peygamberin sözüyle muhalefet eyleyler. Allah bilir onlar korksunlar. Kimen bunlara bir fitne-i bir azab-ı elimin hazır ya. Allah'ım ıtal bireyim. Peygamber her ne dedik. Cereh Yesus sene-i vaatana. Herkes bu sözü dedi sene-i vaatana. Allah bireyim ula hocamul müfruhun. İndi Peygamberimizin aklaniyetinden danışım sana. Peygamberimizin 100 aklın Allah 99 verir Peygamberimize. Peygamberimiz çok akıl peygamberdi. Kıyamette çoklar diyecekler ya leytan ettekassüme ar-resulü sabila. Ey kaç peygamber diyen yolu cedeydi. Peygamberimiz hiç vakit niyet hani elemezdi. Tarafın niyetini okuyor. Dili bir söz dedi ya yok. Senin yüreğine ayrı bir söz değil. Peygamberimizin böyle siresi yoktu. İcaza vermezdi biri kese birinin kalbine. Sen kalbi kalbine ne işin var? Vakti bunun dili de eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. Zencilerin birinde peygamberin serbazı şemşiri kılıncı kalkızı yukarıya. Bir tane müşrikü başına vuranda müşrik şehadet eynin dedi. O bakmadı vırdı. Öldürdü. Peygamber dedi onu öldürdü. Ben görmedim şehadet eynin dediği. Dedi ya Resulallah. Kâle hâl tahta her resim. Peygamberimiz dedi senin ne hakkın var? Sen gene sen niyet hani ediyorsan. Sen kalkın kalbine ne işin var? Ben bilmiyorum sen gel Allah'ın değil. Vehhabiyetten bizim sualımız var. Sen niyet hani niye eleysen? Alan Vehhabi tamam şiyanı kanı heder bile. Dey bunlar ehli tekiyyedir. Dili bir sözde, yüreği ayrı bir sözde. Benim yüreğim ayrı sözde desen. Senin ne hakkın var niyet hani eliyorsan? Sel kimi şiyanı öldüreyim. Ne türlü Yusuf'un kardeşleri düşeyler secdeye. Yakup'un kabağında şirk olmayı. Heyet-i Aliye Arabistan-ı Suudi deyip. Deyipti ki ya Alik, ya Hasan, ya Hüseyin demek şirkçidik. Özü de şirkçi ekberdik. Yehrucu en milletil İslam. Herkes dese ya Hasan ya Hüseyin İslamçılıktan çıkıp gani hederdi malı mübahdi. Fela yehellu en yüzzeble cehum. İzdivaç damlarına caizdir. İnsanlar hamısı bir aileni teşkil verir. Ailenin böldük şimdi Allah özüdür. Bundan cöğüte fütürler alemde. Bu hanevadede Allah onu çok istedi ki onun heyli cemaate artık daya. Hazreti Urdik herkes bir tane zimmiye. Zülm ya. Peygamber dedi kıyamette özüm kabağını keseceğim. Kudaya ne söz diyen ben ne danışıyam ben. Bir tamaşayla dinin gözelliğine öldürmüşük dahi dini öldürmüşük Vahabiyetin eliyle. Bəli Vahabinin müftüsü deyik. Ne kadar Yahudu Nesara var dünyada. İş elimize düşse hamısını öldürecek. Ben ondan dedim niye istiyorsan öldüresen. Dedi tüm Allah Kur'an'da buyurup diyeyim. Ve beda beynena. وَبَيْنَكُمُنْ عَدَابَةُ وَالْبَغْضَاءُ اَبَدًا Biz kıyamete ince sizinle düşmedik. Dedim onu okuy, okuy, dalın oku, dalın oku. Okuy, okuy. Geldi yetişti bu ayya. لَا يَنْهَاكُمُ اللّٰهُ عَنِ الَّذ۪ينَ لَمْ يُقَاتِلُوكُمْ فِي الدِّينِ وَلَمْ يُخْرِجُوكُمْ مِنْ دِيَارِكُمْ اَنْ تَبَرُّوا اِلَيْهِمْ وَتُقْزَتُوا اِلَيْهِمْ Allah bireyim ahli kitabı çizinden zence çıkmayıp, seni evinden çıkartmayıp değil. Allah bireyim ben seninle gelemeyem ona bir ile, gist ile, yoktuluk ile. Bah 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 bah. Dedim koşun zappa. Bunu koyup onu niye götürürsen? Bu senin takvi tayin edeyim. De o ahli kitabı ki senden zencatsı mı onunla git zencele denen? Gedbeda beynena ve beynekumul adavati vel bağda ve abada. Bu ne taksirdi? Bu ne Kur'an'a başa düşmekti? Kur'an'ı niye takdi edeysen? Kur'an'a niye hayanet edeysen? Niye doğumunu bir versin ve rekulü bir versin edeysen? Sen niye geldin Irak'ta kilisayı Mesihleri otladın? Niye geldin Kiptileri Mısır'da kilisasını otladın? Peygamber de git otta. Peygamber de her gün yoktu bundan bir çöpü yalasan. Sen niye gittin bunu ortadın? Niye sen Suriye'de şuar vereysen? El Arabi ila Tavut ve Duruzi ila Beyrut. Alevi gerek ya da Tavut'a. Alevinin ölmekten sonra hiç tarası yoktu. Peygamberimiz bunu deyirdi.
bir tane akhiren fatva verir müftiye Vahhabi deyip acer iş düştü bizim elimize dünyada 300 milyon Şia var hamısını yığadı yok bir yere diye diyor ki aya gaydeysiz Şialıktan niye gaydetmeksiz acer deseler gaydetmiyor hamısının başını kesecek acer deseler ki gaydiyor diye diyor yok seninle yakın ayrı bir şeydir gene sabit ediyorsan ne diyor bunların hamısını getirir diyor imamların haremine diğer diyor öz elinle bu haremleri söç bu ne kadar burada mesela zerih vardı zerhi söç kabri söç kabriden zarazanı çıkardı eğer çıkardı çıkardı çıkartmadı boynu bırakıyor şimdi birden geldi haremi söktü bırakdı ya buna atıp ya deyibirden haremi söktü yine de kabul edemiyor ne gayret diyor diğer diyor ki aşura günü zeşini tut ki Yezid Hüseyin'in peygamberi balasını öldürüldü. Elə ki zəşini tuttun, onda biz səni boşluyam diyor. Allah'ımı tal Kur'an'da buyuruyor peygamber. Əcər gərər olsaydı zor ola, özüm zor elərdin. Sənə niyə deyəm qılıncı qoy xalqın boynuna denən gərər müsəlman olasan? Bu nə müsəlmansılıqdır qılıncına müsəlman ola? Vəhabi gərər buna cavab deyər. Qoy sizə bir dənə ayı oxuyun büyünləri, amma doğrudan həzz edəcəksən. Peygamberimiz o kadar kutsaya yedi. Allah bu müşriler niye Müslüman olmayla? O kadar kutsaya yedi yedi. Ruhi peygamberin çok aziyet çekti. Allah bir ayet nazil edip. Büyünleriyle fakat bu ayeti eşitesen bəsdir. Allah bu tuhal buyurdu peygamber. Eğer sana ağırdı ki bunlar Müslüman olmayla. Ne demiş? Eğer elinden gelir ki yerin altın gaz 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 gaz. O kadar gaz git bir tane yerin içinden antigen mevcudu çıkart. Ya bir tane Erdoğan koy. O kadar git cüve git cüve git cüve git cüve bir tane antigen gördüm bir tane mevcudu çıkart. Koy onu hamı gördüm hamı teslim oldu. Git git da. Ama peygamber ahı bu ne oldu sen gelip bir mevcudu getiresen mevcudu hamı teslim ola. Ben bunu istemiyorum. Kur'an ayası diyor eşitmeyip sen. Bir ayya bakayım. Allah bilir ve in kabura aleyke iraduhum. Eğer bunlar Müslüman olmamaklıkları sana ağır gelir. Fen istetate. Eğer kudretin var, gücün var. En tebteğine fekan fil arz. Yerde bir kuyu kaz git. Cünak yerden de çıkartacaksan bunlara. O sülleman fis saman. Nerede koy git cüve. Götürden ne getireceksen. Fetatiyan bir ayetin. Bir ayet getir. Şu ayeni hamı gördün. Düm belen düz. Ne oldan buzu kimi senin kabağında dayana teslim ola. Allah bre bu ne oldu? Ve lo şa'allahu le cema'ahem alel huda. Eğer gerel olsaydı ile bu zor ola. Sana niye dedim ki daya getir. Özüm gövde bir tane ayet yazardım. Gövde bir oyun oynardım bunlara. Hamısı teslim olardı. Fela tekunenne minel cahili. Peygamber'e de cahil olma. Sözün azametine bakın sizi yad veririm Allah'a. Ben koy bir tane de ayet okuyayım. Şu zorla din kabağa gitmez. Allah bu ne? Lelleke bâhe on nefseke Allâ yekûnul mu'minîn. Peygamber sen çok özü öldüreysen ki bunlar diye mümin olmayı ne ilek? İnneşe nünezzir aleyhim minessemâ'i ayeten fezellet anâkum la hazin. Deysen ki ölün istedik ki öden bir tane ben mevzuda yollayayım. Ki öden bir aya yollayayım. Hamısı dümbelendiz onun kafanda dayansın. Ama Allah belirti bir etikadı istemek. Bir cümle diyem ama bunu getirin bir. Sözümün hamısı bir tarafa bu bir tarafa. Benim azizlerim, İslam'da cihadın felsefesi kan töhnektir. Cihadın felsefesi tavsa, meydanı tavsa verip memleket müşahidir. Felsefi cihad refi, mevani tebliğdir. Allah'ın azametini and olsun. Bizim peygamberi koysaydılar Mekke'de sözün diye. Cihadına niye koy merdum sözü eşitsin. Merdumun hakkını söz eşitler. Peygamberi koymaydılar danışan. Peygamber çekilirdi. Ben senden sual ediyorum. Aya peygamberin sözünde bu cüz yok idi. Ki müşrikleri Müslüman ediyor. Eğer bu cüz var idi ben niye zengin çünkü koymadılar peygamber danışan. Bunlar cihadın mənası çok tersə başa düşüblər. Belə xiyan edirlər ki, izlə gələk dəfə cihad edirsən. Harada cihad edirək? Durak gedək. Bəli, Suriyədə cihad edirək. Zehnin gücünü qılıçla açılmaz. Əməliyyat-ı zehni, əməliyyat-ı fikri ilə, elmi ilə açılar. Hələ bunu indiyən incən Vahabi başa düşmək. Bir dənə söz deyəm, Allah bilək nə qədər dışı var. Allah Kur'an'da böyle peygamber zenci ediyen de vesat-ı zenci de birden gördüm bir tane müşrik geldi. Dedi ki ben istedim senin sözü eşitim ya Muhammed.
ve in ehadun minel müşrikin istecavraka facirhu. Peygamber bir tane müşrik zencide geldi senin kabağında. Sana felah getirip cüsyem sözüne kulak asan onu kabul et. Apar senin sözüne kamil eşitsin. Hatta o yasma kelam Allah. Kulak as. Sümme abdifu me'mene. Sonra peygamber öz puluna, öz hazine öne bu müşrikü götü apar bir yer içi orada bu emniyettedir, orada bunu boşta. Sözü eşitip kabul edemeyen. Peygamber demeyi bunu öldür. Zenci diye sizler derim Allah'a. Ay böhler, ay ehli fiç, ay ehli tahkik. Yaniyem çülün çıkı. Vahhabiye tarafı sihra hara. Vahhabiye tarafı aya hara. Vahhabiye olsa diye foran vır boynu. Müşrik değil. Peygamber deyip bunun sözüne cati eyleştir. Dinin gözlerinin de. Kabul edemedi, eledi. Elemedi, ebliğ bu. Peygamber'e de özünü yetir. Yani bunun hazinesi sen. Lan ne kadar peygamberin siresi. Bir sarkmışam, hamısıyla görüyen Vahhabi piganet. Bunları da ben her yerde danışmışam. Olan şebeke çelemede altında foş yazayım bana. Söğüş yazayım bana. Söğüş yazma, söz yaz. Burhan ceti, delil ceti, söğüş yazma. Söğüşün erişkalara gitmez. Vahhabiyet daire şirki, küfri böyle yeke götürüp özünden sonra hamı olup ehli cehennem. Ben burada size sabit edeyimler. Dört mezhebi ehli sünnetin dördünde bunlar tekfir edebilir. Hansı desin diyeceğim tarzı diyarı. Evvelen cececür azamiye Bağdat'ta cececür Ebu Hanife'nin ne kadar kubbesi var, barıgah var, zerhi var. Ve sen deysen ziyaret şirkidir. Cecec Misri'de Şafii'nin gör ne mekberesi var, ne zerhi var, ne zahiri var. Sen deysen şirçi değil, reisi mezhep değil. Eğer eşkun var, bir tane kitabı al. El fik, el et, mezahibil erbe. Dört mezhebi ehli sünnetin fikin yığıp oran. Aziz canıma ant olsun. Babi hadsinde yazı. Deyle ki hadsi kurtardın. Ced peygamberin kabrinin ziyaretine. Ced bəqinin ziyaretine. Ced Uhud'da Hamze-i Seyyid Uşadan ziyaretine. Bala basa deysen ziyaret şirçi değil. Dört mezheb. Dört mezhep de ki git ziyaret edin. Ve sen hamili cehennem ehli geldin. Hamili sen müşrik geldin. Nişanı icmadır dört mezhep bir şey desen. Sen iki özünü deyip sen icma özlettin. Bileysen ne kadar sünnüm Allah'sı bunları öldürürler. Benim de ne kadar talebem var Rusiyada. Dağistan Rus. Dağistan'da devlet Rusiyye ilam eledi. Vahhabiler. Fakat Rusiyada 50 tane sünnüm Allah'sını öldürürler. Niye? Niye biz diyelim sen deyiz? Herkes geleydi variz ola. Vahhabiyyete deydi, evvel etiraf elə, mənim əcdadım 1400 il, 1200 il, 1300 il hamısı küfrüdə yaşayır. Evvel etiraf elə, ondan sonra vardı Vahhabiyyete. Dünyada Vahhabiyyət tənha firqədir, deyib bizdən sonra hamı kafirdir, hamı cəhənnəm əhlidir. Halbuki biz etiqadımız budur ki, fəqət Şii nicat tapacaq. Bu bir dənə çətin sözdür, başlayan burada, mənə qəşək qulağa sahiş edəm, yorulma. Həmişə bu sözləri işləməsən. Bizim etiqadımız bu deyil ki, fəqət müsəlmanlar nicat tapacaq. Nəm nə qədər qeyri müsəlman mümkündür nicat tapa? Nəm nə qədər qeyri şiə mümkündür gedə? Behişdə. Niyə? Çün Peyqəmbərimizin sirəsi, Quranın ayəsi deyil. Fəqət ənud gedəcək cəhənnəmə. Mən kilisaya getdim. Moskovada. Axanımdır, gəlib düşübdür səcdiyə. Necə ağlayır, necə göz yaşı tökür. Allah Kur'an'da bilir bir adam ki müstəzəfdi, əbzarı təhqiqi yoxdi, imkanı təhqiqi yoxdi. Allah bilir, mən bunları bağışlaram. Bəli. Qoy bir dənə qissə deyib yorulmayasan. Cənab-ı Zürarə gəldi İmam Sadıq məzərinə. Həzrət durdu ki, Zürarə, mərdumla nəzir keçiniksə. Dedi, yaxa, mənim şaqulum var. Şaqul tutuyam, şaqul lan. Nəmuddül mütmar. Mütmar uzadıyam. Mütmar yəni şaqul. Hazreti Rütü Şakırı ne dedi? Dedi, herkes ehli vilayetli kabul ediyor. Herkes ehli vilayet diyor, diyor. Yallah, çık et buradan. Dolama bizi tarafa. Hazreti Rütü, Allah seninle yaxşı danışır. Dedi, ben onda xilaf-ı Kur'an eləmişəm. Dedi, xilaf-ı Kur'an eləmişəm. Dedi, niye? Hazreti Rütü, ki, sen bu ayeni okumuyorsan. Vel müstazafine minir ricali ve nisai vel bildan. Ellezine la yehtedune ila. La yestetiyunə ilə və la yehtedunə səbilə. Bu ayəni oxumayıb sana. Onlar ki, müstəzəfdir. Əli çatmayı təhqiq eləyə, əli çatmayı kitaba, əli çatmayı ruhaniyə, əli çatmayı mübəlliq diniyə. Amma ürəyi safdir, dumduri. Allahla danışıq, ağlayı, göz yaşı, törşəyi xilaf eləmi. Mən bunu yaparım cəhənnəmə. Haradasan Vahhabi, cəbunu sana oxuyam.
Ayo kanalda yanaşan bunu sana okuyam. Cavab deyə biləyirsən cavab. Öz rivayet düzdür. Peygamber buyurdu. Mənim ümmətimin hamısı gedəcək beşdə illa mən əba. Məcəl kəsici beləyib. Dedilər ya Resulallah mən əba kimdir? Həzrət buyurdu. O ki mənim sözümə baxmıyor. Mənim sözümə baxmıyor. Ondan sonra hamı gedəcək beşdə. Yaxşı deyin. Burada əgər varız olsan bəhsə çox tulani olacaq. Bir dənə Yahudi gəldi Peygamberə dedi. Əşhədü ənnəkə Rasulullah. Sünməm az. Elə belə. Dedi şahadət veriyəm. Sən Peygambersən öldün. Dedər ya Resulallah. Nə namaz qılıb, nə oruç tutub, nə həccə gedib. Dedi əşhədü ənnəkə Rasulullah. Ay şiə gündə neçə dəfə deyirsən. Əşhədü ənnə Muhammədən Rasulullah. Elə belə dedi öldü. Nə qayrəb ya Resulallah. Həzrət öldü. Səllu ələ sahibikum. Kedim buna namaz kılıp, elə bəsdi. Qanı möhtərəm, malı möhtərəm, özü müsəlman. Mizdat dedim ya Resulallah, zəngeliydim mən. Biri məni vırdı, mənim qoluma bətər bir dənə vırdı. Sonra mən ki bunun üstünə yücürdüm, bu çıxdı ağaca. Ağaçdım başında mənə dedi, əsləmdür. Bapaq da müsəlman, məni vırıb, bax, qolu vırıb, qol nə köhdədir. Çıxdı ağaca, dedi ki, əsləm tu. Ya Resulallah, əfəm qatiluhu ya Resulallah, bərdən qalı ha. Ya Resulallah, nə qeydim, qolumu vırıb ucunə qoyub, qorxusundan çıxı ağaca, ağzın altı kəstirmişəm. O da oradan deyir ki, əsləm tu, ya Resulallah, nə qeydim, bəh, dilivə qurban, ya Resulallah, nə görsək dil gətiribsən, din gətiribsən, sənin dinin gör kimlərdən məbçib din. Həzrət Rədullah təqdurlu. Dedi ki, Miqdad, əslən eləyə bilməzsən, öldürəsən. Qoy bir dənə də deyim, keş ya bunu eşidələr. Gör nə qədər fitir günü namaz üstadəm öldürdülər. Pakistanda, Bağdadda, Peygəmbəri öz kitabları deyə. Biri mənim bizim kitab deyir, aha. Qortobunun təfsirindən deyə. Peygəmbər dedi, Əl-əhdülləzi beynəna və beynəhum əssəla. Həzrət durdu, namaz bəsdi. Biri fəqət namaz qıldı, vəlo dilində şahadətini heç eşitməyibsən. Amma namaz qıldı, fəqət namaz. Onu öldürmək olmaz. Qanı möhtərəmdir, malı möhtərəmdir. Bax, bunlar hamısının təfsiri mən yazmışam. Amma bunlar hamısına soğuşuyan nəzran gəldilər Peygəmbərlə mübahilə eləyəndə. Dedilər, bizim namazın vaxtıdır. Peygəmbərimiz burada gəlin mənim məscidimdə namaz qılın. Eşid evi həzz eləyir, səni ad verirəm Allaha. Səni ad verirəm Allaha, bu dinin bu gözəlliklərinə bax, müstəhəb idi, müsəlmanlar, müşriklərlə cəng eləyəndə, cəngidən qabaq, əvvəl biri çıxa bir uca yerə, İslamın gözəlliklərin deyə, sonra cəngində. Əhl-i sünnət, şiəylə qardaşının bir ömrünü keçiniblər, təzə vahabilərin əyri açılıbdı. Onların toğu gəlibdi şiənin həyətində 3-4 dənə buğda yeyib. Deyiblər, bu toq nəcisdir, bu toqu yemək olmaz. Neysən bu nə qədər xətərdən fitşidir? Dünyada hakim olsa biləyirsən nə qəyirər bu? Ha? Biləyirsən nə qəyirər? Əxirən müftülərinin biri deyibdir. Deyibdir, Hizbullahın neçəsini tutun verin mənə. Mən istəyəm onları nəhr edəyəm. Biləyirsən nəhr qunahı kəbirədir. İmam Hüseyin ağa nəhr elədilər də. Nəhr elə, mən nəhr olur. Gəldi dənə zaman mənlə danışdı, gördüm bu şiədin. Dedim, sən hazır olaysan, ara uşaqsan. Dedi, cəddə. Dedi, biz nəmlə qədər cavanıq orada, duay təvəssül oxuruq, şiə olmuşuq. Dedim, nədir şiə oxudun, oldu siz. Dedi, nəmlə qədər sualımız var idi. Biz gələydik, sual eləydik. Bəxti deyirsən ki, Xudaya, Peyğəmbərin şəfaatini halıma nəsib elə. Bunun ilahı yoxdur. Peyğəmbərə desin, ya Rasulallah, həqqimdə mənim şəfaatilə qalın hədərdir. Bunun fərqi nədir? Dedilər, küfür. Hər vaxt sual eləyirdik, bu sütüdür suallar. Dedi, küfür. Bizdə deyirdik, leş küfür. Əsas sualı da küfürdür ya. Bizdə deyirdik, leş küfür. Axı, niyə küfürdür bu? Demək, sual elədin. Dedim, vəqti Peyğəmbər dünyadan getdi, Əbu Bəkr gəldi, üzünü açdı. Peyğəmbərin üzünü açdı. Dedi, bi əbi, əntə və ümmi, ya Resulallah, atam anam sənə qurban. Uzqurni ində Rəbbik, Allahın yanında bizi yad elə. Dedim, şiədi, Həsən, Hüseyin, ya Həsən, ya Hüseyin. Elə bu da bunu Əbu Bəkr deyib da. Sən deyirsən, ya Həsən, ya Hüseyin deyəni biz öldürürük. Müfti Əzəm Ərəbistan deyib, iş əlimizə tutsə, şiə deyəcək, ya Həsən, ya Hüseyin demə. Əgər dedi, hamısını öldürəcək, 300 milyonu sən öldürəksən.
Sadece 300 milyonu müdiriyet eder. 300 milyon adamı öldürmek olan. Dedim bu da hana Abu Bekir'e ya Hasan ya Hüseyin bu da uskurni indirebbeke ya Resulallah. Dedi küfür. Dedik nedir olay diriden isteyen de sen deysen ki şirçidir ölüden isteyen de şirçidir. Dirilikle ölümün de tesiri var şirçid oğulda. Dedi küfür. Dedi döndüm dedim bana sen deysen ki Allah şah damardan bize yokun de. Pes Allah'tan iste, ülkeden isteme. Yok, ben de senden sual edeyim. Ben niye diride icazı verirsen isteyek. Ve Kur'an'da da diriden isteyirler. Misli ya abana, istekrillena. Yusuf'un kardeşleri dedi, ata Allah'a dene bizi bağışlasın. Orada ben niye demeysen şah damardan, yokun değil. Dedi küfür. Gördük bu tey bize de küfür. Bir nefer götürdük yolladık İran'a. Dedik ki kumda bu sualların cevabını alınca. Getti 2 ay kaldı İran'da kumda sualların cevabını aldı geldi. Hamımız döndü. Gördük cevap buymuş. Benim üstadım nakleli deyik Mekke'nin bunu da diyeyim de bir tane Mekke'nin hayatında Kabe'nin hayatında biri geldi dedi ki biz şey yok ki bize danış. Məni götdüm Məkkənin küçə-bəküçə apardı. Bir dənə qapını açdılar, keçdim evə. Gördüm, eyvay, nə qədər qırmızı ləçəkli yerləşib orada. Bildim ki, təliyə düşmüşəm də. Küçdüm vəhavların içinə. Bunlar mənim üzümlə oxudular hər nə. Dedilər, qorxma. Biz hamımız vəhaviyyətdən üçün cavab alamamışıq. Hamımız dönüb olmuşuq şiə. İçindən gələk difa edək. Peygamberimizin fitri, Peygamberin Ahl-i Beytinin əlindən gələk alınan və o kanaldan gələk İslam dünyaya yayılan. İnşallah bu bəhslər idaməsi olacaq. Mən təqdir və təşəkkür edirəm.